Mənim əzizlərim, salam. Emman mətbəxinə xoş gəlmisiniz. Mənim əzizlərim, Emman mətbəxində qışa hazırlıq davam edir və bugünkü videoda tikimali sousu hazırladım. Görək, bizə hansı ərzaqlar lazım olacaq. Mənim əzizlərim, sizin istəyinizlə bugünkü videoda tikimali sousu hazırlayacağım. Tikimali sousu niyə deyirlər? Gürcüstanda, deməli, tikimali adında olan xüsusi bir meyvə var. Mən çox araşdırdım, çox axtardım. Bakı, Azərbaycanda belə meyvə yoxdur. Amma Azərbaycanda tikimali gavalıdır və bizdə, biz bildiyimiz göyəm meyvəsi həmin o gavalıya oxşuyur. Və tikimali sousun əsl dadı alındırmaqdan ötəri, bugün mən 3 kilo göyəm götürmüşəm və hal-hazırda Azərbaycanda, Bakıda satışda olan Angelika sortunun gavalısını almışam. Göyəmi də, gavalını da boşaldıram bir yekə qazana. 5 kilo meyvəyə 1 stakan su töküb qoyuram bişməyə. Bu sousda çox maraqlı bir ədviyyatlar istifadə olunacaq. 2 ədəd qırmızı acı biber. Deməli, bax, bu cür şüydün toxumları 1 çay qaşığını götürəcəm. 1 çay qaşığı keşniş toxumu və əsl tikimali sousuna Gürcüstanda onların öz nanəsi var, onu istifadə edirlər. Bizdə yoxdur deyənə, mən bizim quru nanədən də istifadə edəcəm. Və bir baş sarımsaq. Meyvələri bişənə qədər mən ədviyyatları hazırlayıram və fikir verin, şüydün hansı hissəsindən istifadə edəcəm. Tikimali sousun ədviyyatları vacibi şərtdə, həvə dəstəkdə əzilməlidir. Ona görə də quru ədviyyatları həvə dəstəyə əlavə edirəm. Çay qaşığın yarısını duz töküb və yaxşıca əzirəm. İnanılmaz ətri var bu qarışımın, inanın ki, çox möhtəşəm ətri var. İndi isə həvə dəstəyə əlavə edirəm sarımsağı. Bax, fikir verin, qırmızı biberi toxumla bir yerdə xırda-xırda doğruyuram. Üstünə tökürəm çay qaşığı dolulmayan duz və bunları da yaxşıca əzirəm. Sarımsaqla qırmızı biberin də qarışımı hazır oldu. Kim ki acı xoşlayır, tikimali sousunu hazırlayanda hətta 3-4 acı biberdən istifadə edə bilərsiniz. Artıq ədviyyatlarım hazırdır. Meyvələrdə bişiblər hazırdır. Siz bir dənə bu rəngə baxın. İnanılmaz gözəl rəng var. İnanılmaz mətbəximdə ətirlər var.
Hayıf ki, mən sizə bu ekrandan o iyiləri çatdıra bilmirəm. Qazanın altını söndürürəm və gözləyirəm ki, meyvələr soysun. Bişirdiyim meyvələr soydu və mən indi bunları sürtkəcdən keçirdəcəm. Sürtkəcin içində ancaq tumlar qalmalıdır, meyvənin tumları. Və yenə xatırladım ki, tikimali meyvəsi Gürcüstan Respublikasında olur. Bu sos da sırf Gürcüstanda hazırlanır. Azərbaycanda o meyvəyə oxşar meyvə bizim bildiyimiz göyəm meyvəsidir. Və bu keçirtdiyim kütləni, bax belə boşaldıram qabın içinə. Meyvələri süzgəcdən keçirtdim və qabın altını yandırıram, vamxodda qaynara çatdırıram. Soz qaynara düşənə qədər mən ədviyyatları da əlavə edirəm, amma çox qaynatmayacağım. Mənə lazımdır ki, soz heç olmasa 5 dəqiqə qaynasın ki, ədviyyatların dadı biri-birinə qarışsın. Əlavə eləyirəm 2 çay qaşığı şəkər. Hələlik 1 çay qaşığı duz. Ona görə ki, ədviyyatları əzəndə duzla birlikdə əzmişəm. Sosu yaxşıca qarışdırıram. Və mən indi əlavə olaraq dadına baxacağım. Lazımdırsa duzla şəkər əlavə edəcəm. Qarışdırdım, dadına baxdıq və 1 çay qaşığı şəkər və 1 çay qaşığı dolu duz. Və yaxşıca qarışdırıram. Vamxoddadır. Gözləyirəm ki, qaynara düşsün ki, ədviyyatlar hamısı, dadları birləşsin. Artıq qaynara düşdü. Mən tikimalini söndürürəm. Niyə? Ona görə ki, həssaslığı var, yansın. Mənə lazım idi ki, ədviyyatla tikimalinin dadı bir-birinə qarışsın. İnanın ki, çox və çox möhtəşəmdir. Tikimali sousun qatılığı bax bu cür olmalıdır. Tikimali sousu mütləq butulkanın içinə yığılmalıdır. Mən 1 litri butulkaya yığacam, qaynar su ilə yaxaladım və qaynar tikimalini yığıram butulkaya. Tikimali sousu mütləq ağzına qədər dolmalıdır və mən bunu bərk bağladım. Bu ərzaqdan məndə 4 litri butulka və 1 dənə 500 qramlıq banka tikimali sousu alındı. Siz 500 qramlıq bankaya da tikimali sousunu yığa bilərsiniz. Və nəticə möhtəşəmdir. Rəngi, dadı mütləq hazırlayın ki, dadını görəsiniz. Siz bir dənə bu gözəlliyə baxın. İnanılmaz daddır, inanılmaz. Hazırlayın, özünüz görəcəksiniz. Mənim əzizlərim, Eman mətbəxində qışa hazırlıq davam edir və bugünkü videoda mən sizlər üçün tikimali sousunu hazırladım. Amma tikimali sousu belə bir təamdır ki, fəslin adiyyatlığı yoxdur. Sadəcə olaraq tikimali hansı meyvədən hazırlanırsa təbiidir ki, yəni o avqust-sentyabr ayındadır. Tikimali sousunu niyə doldurmuşam butulkalara? Sual gələcək.
Mən deməli sosu düz ağzına qədər doldurmuşam və sərin yerdə saxlayacağam. Bunu və sosa heç bir xətər olmayacaq. Tikemali sosu əvvəla nəyi xeyirdir? Yağlı xoreylərlə yeyəndə yaxşı həzm prosesi gedir. Yəni çox böyük faydası var insan üçün. Və ikinci, tikemali sosunu nə ilə yeyirlər? Bu qızarmış kartof da ola bilər, bu balıq da ola bilər, ət də ola bilər və təbii ki, xınkali, mantı, düşbərə. Siz nə edirsiniz? Siz mütləq bunu hazırlayırsınız və YouTube kanalımda bildiyiniz kimi güəmlən bir dənə də acikanın növü var, amma bunlar tam başqa bir dadlardır. Mənim əzizlərim, dəqiq reseptlər, dəqiq ölçülər, baha olmayan ərzaqlar kimin kanalında? Elmira Qədirovanın kanalında. Elmira Qədirovanın YouTube kanalına abunə olursunuz, video diqqətlə baxırsınız, bəyənmə edirsiniz və əgər mənim hazırladığım təam sizin xoşunuza gəlirsə, siz nə edirsiniz? Gedirsiniz, bazarlıq edirsiniz, hazırlayırsınız, ailə üzvlərinizi sevindirirsiniz, nuş edirsiniz. Sağ olun.